İşsizlik, digər sosial problemlər imkan vermir ki, gənclər ailə qursun. Bu fikirləri deputat Fazil Mustafa Milli Məclisin plenar iclasında deyib. Deputat qeyd edib ki, bunu hazırki tendensiyada da görürük, yəni evlənmə yaşı 30-35-dən yuxarı qalxıb. Boşananların sayı sürətlə artır, həmçinin selektiv abortların artması gələcək üçün ciddi təhlükə yaratmaqdadır. Abortların 27% artması da çox ciddi mesajlar verir. Eyni zamanda Fazil Mustafa qadın sahibkarların az olması məsələsinə də toxunub. Qadınlarımız müxtəlif bürokratik əngəllər qarşısında durmaq istəmirlər. Böyük əksəriyyət qadınlar kişilərin çəkdiyi əzabı dövlət qurumları qarşısında çəkməyə maraqlı deyillər. Gücləri çatmır, xarakterləri imkan vermir. Yoxsa o qədər bacarıqlı qadınlarımız var ki, bir dənə də olsun, qadın icra başçımız yoxdur. Əslində 10-15 qadın icra başçımız olmalı idi deyə o bildirib.